Tanınmış aparıcı aldığı şirniyyatı açanda xoşa gəlməz mənzərə ilə qarşılaşıb. Aparıcı Zamirə Dadaşova paytaxtda yerləşən marketlərin birindən aldığı Yarşkina pryanikini açanda içərisindən dırnaq laqı silinmiş pambıq çıxıb. Məsələ bununla da bitməyib, həmin pambığa kimyəvi maddə vurulduğu məlum olub. Bax, belə qəşəng qablaşmada pryanik almışıq. İndi içini açdıq. Baxın, içindən nə çıxdı. Baxın. Bax, indi çıxarım, siz də görəsiz. Bax, bax, bax. Acetonu iyi verir, nəyi verir, qəribə bir şeydir. Baxın. Bak bunlardı.